Salam əziz şagirdlər. Əziz balalar, demək bu keçir kəsirlərin müqayisəsi. Baxaq bunu, kəsirlərin müqayisələrinin qaydasına baxaq. Məxrəzləri eyni olan kəsirlərdir. Sürəti kiçik olan kəsir kiçik olur, böyük olan kəsir böyük olur. Baxın, məxrəz eynidirsə 17-21-dən nədir? Kiçikdir. Burada məxrəz 85, 41-54-dən kiçikdir. Burada məxrəz 19, 18-12-dən böyükdür. Məxrəz 500 sərkisində eynidir. 795-497-dən böyükdür. Qalanlarını da seçəsindən. Bu 6-cı deyildi. Bir deyil, 3-cü ilə. İndi burada yenə nömrə 2-yə baxaq. Məxrəz 11. 11-də 13, 11-də 17-dən kiçik olacaq. Niyə? Çünki 13-17-dən kiçikdir. Məxrəz 11. Məxrəz 7. 9-8-dən böyükdür. İstənilən kəsir, yəni 5-ci sinifdə, 5-ci də mənfi keçirilmir, hamısı müsbət. İstənilən kəsir ədəd 0-dən böyükdür. 0-da istənilən kəsirdən ədəddən nədir? Kiçikdir. Burada 0, 19-dan 2-dən kiçikdir. Burada məxrəz 15. 3, 7-dən kiçikdir. İndi burada sürətdə eyni. Sürət eyni olan kəsirlərdə məxrəzi kiçik olan kəsir böyük olur, tərsində gedir. Burada bir dənə eyniyək, haşiyə çıxaq. Baxın bura. Məsələn, yazıram 16, bu da 2. Yazıram 16, bu da 8. Və ya 4 yazıram. Sürət eynidir. Bu kəsir bundan böyük olacaq. Yəni, məxrəzi kiçik olan böyük olur. Niyə? Və 16-nı bölürəm 2-yə. Kəsir xətti bölmə deməkdir. Olur 8. 16-nı bölürəm 4-də, 7-4. 8-4-dən böyükdür mü? Bəli, böyükdür. Demək, sürət eyni olan kəsirlərdə məxrəzi kiçik olan kəsir o birisində nə olur? Böyük olur. İndi bir dənə məxrəzləri eyni olan kəsirlər baxar. Məsələn, yazıram. Tutalım. 2-də 16 yazıq. Biraz elini ki, yerimiz çatsın. Belə götürək. Bunu yazmışsınız. Burada yazıq. Bir yazıq. Bir var 2-də 16 yazıram. Bir onu yazıram, 2-də 8. 16-nı 2-yə bölündə 8 eynir. Bu məxrəz eynir, düzdür mü? 8-də 2-yə bölündə 4 eynir, 8-4-dən böyük. Məxrəz eynir, onda sürəti böyük olan kəsir böyük olur. Sürətlər eynir olanda məxrəzi kiçik olan kəsir böyük olur. İndi baxaq burada. Deməli, burada kiçik 8-dir. 8-də 7-nin məxrəzi bundan kiçik, demək bundan böyük olacaq. Burada bir ədədi, bir ədədi. Sürəti məxrəzə eyni olan kəsirlər birə bərabərdir. Məsələn, bir bərabər, ikidə iki, ikini iki, bunu bir eləyir. Onu uyğun götürək, məsələn, buna yoxan. Məxrəz 13-dür. 13-də 13, 1 demək. Çünki 13-də 13-də böyükdür. 13-də 6 demək nədən kiçikdir? 1-dən kiçikdir. Çünki 13-də 6, 13-də 13-dən kiçik olur. Burada məxrəz eynidir. Sürəti böyük olan böyükdür. 8-5-dən böyükdür. İndi burada sürət eynidirsə, məxrəzi kiçikdir 55, bax bunun məxrəzi 55, bunun məxrəzi 65. Deyək, məxrəzi kiçik olan kəsir böyük olur. Burada 5-də 4, 5-də 1-dən böyükdür. Eyni zamanda burada sürət eynidir, məxrəzi kiçik olan kəsir. Digər kəsirdən nə olur? Böyük olur. İndi bunları nə yazacaqsınız, mən də silirəm. Silmədim, çünki onlar bilsin, bizə nə oldular? Lazım oldular. Baxalım nömrə 4-də. Nömrə üçün 9-cu özünüz yazarsınız. Nömrə 4-də. Birinci. 15-də 7, 20-də 9. Bunların hansı böyükdür? Rahat yoldan bunu necə yazarım? 7-ni vururam 20-yə. 15-i vururam 9-a. 7 vururum 140. 15 vur. 9, 135. Demek 140, 135'den böyükdür, düzdür. Demek bu kəsir, bu kəsirdən böyükdür. Öz sana. Rahat yok. Mesela yazırım indi bunun.
İkincisini. 16'da 11. Bir de 24'de 17. 11'i vurup 24'de. Onun altında vurum 17'yi yazırım Burak. Burak da demeli 24'ü vururam 11'e. 24, 24, 264. Onun altında inmeyek Burak 17'ye. 7 defa 6, 42, 4 yatta. 7 defa 1, 7, 4 yatta. 11. Bir defa 6, 6 bir defa 1, 1. 272. 264, 272'den kiçikdir. Deməli, bu əldə bu kəsir qoyundan nə olacaq? Kiçik olacaq. İndi baxaq bunun üçüncüsünə. 12-də 5 və 3-də 2. 5-i vururam 3-ə. 12-də vururam 2-yə. 15, 5 vur 3, 15, 12 vur 2, 24. 15-24'dan 2 seyit düzdür mü? Demek bu kəsir, bu kəsirden ne oldu? 2 seyit oldu. Digərlərinde həmin qədəri yazabilirler. Şimdi bak, bu üçüncünü bir tane başka bir yolunda yazayım. Mesela bak, üçüncünü başka bir yolunda. Sizin için hansı rahat olsa o yolunda işleyersiniz. Bak, dikkat edin bana. Evet. Burada bunun məxrəci 12'dir. Bak, bunu bakıram ki, 3'ü 4'ə vursam 12 inir. 2 dəfə 4, 8, 3 dəfə 4, 12. Eyniləşdi. 5, 8-dən 2-dir. Hə, bəni silim alayım. Eyni cavabı aldıq. Qalan variantlarda əzbara sizin özünüz nə edərsiniz, yazarsınız. Bize deyir kəsirlərin məxrəclərini bərabərləşdirin və artan sırayla düzün. Bərabərləşdirək. Baxın, bunun məxrəci 18, bunun məxrəci 18. Sürət məxrəcinin bunu 2-yə vursam, eləyəcək 18. 2-ni vururam 2-yə, 4. 9-u vururam 2-yə, 18. Bax, uzaq başı belə deyə bilərəm, baxın. Bunu da vururam 2-yə, bunu da vururam 2-yə, belə deyə bilərəm. Yəni, çaşırsınızsa, o cür yazın. 18-də 5. İndi artan sırayla deyil, az ama sırayla. Artan sırayla. Yox. 5, artan sırayla. 4, 5, 7. Demek 18'də 4, 18'də 5, 18'də 7. Bu ikinci ama həmişə məsələn üstündə belə vursaz da, bu biraz daha yaxşı olar. İndi bak 18'də 4 neydi o? 9'da 2 idi, düz demek. 9'da 2, 18'də 5, 18'də 7. İndi bunun ikincisini yazaq. 15-də 7, 5-də 4, 5-də 3. Məxrəcini yerləşdirək. Baxıram, bu 15, bu 5, bu 5. Sürət məxrəcini 3-ə vursa olacaq 15. 15-də 7-ni saxladım yerində. 4 dəfə 3, 12. 5 dəfə 3, 15. 3 dəfə 3, 9. 5 dəfə 3, 15. İndi artan sırayla yazaq. Artan sırayla 7, 9, 12. 15'de 7, 15'de 9, 15'de 12. Neyse böyle yazıldı. Artan sıra. 15'de 7'ni sakladık. 15'de 9 bu. Bu yüzdürüz değil mi? Bunun yerine bunu yazıram. 15'de 12'de bu. Yerine bunu yazıram. Neyse. Bu oldu bundan. Artan sırası. Şimdi üçüncüsünü yazalım. 3'de 2, 6'da 5, 12'de 7. Tamam. 6'ını 2'ye vursam 12'ye gelecek. Bunu vururam 2'ye. 3'ü de 4'e vursam. 3'ü vururam 4'e. 12. 2'ni vururam 4'e 8. 6'ını vururam 2'ye 12. 5'i vururam 2'ye 10.
Bu da olduğu için mi? Kaldı yerinde. Şimdi artan sıra ne olur? Artan sıra. 7, 8, 10. 12'de 7. 12'de 8. 12'de 10. 12'de 7'ni saxlayaq. 12'de 8 buydu. 12'de 10 da yani bu. Vəssalam. Artan sıra. Düzdük. 4-cü 8'de 7 4'de 3 8'de 5. Bunu söyletmeyi lazım. 2'ye vurun. 8 edersin de daha mı? Sizin işinizde. Sizin yazın. Aynen. Böyle. Bəzən eşidirsən ki, hansısa şagird məsələ köçürdür. Ancaq baxır, öyrənir, sonra özü yazır, həllənir. Elə şagirdlə insan fərəhlənir. Amma bəzən də eşidirsən ki, şagird köçürdür. Belə olmaz əzə şagirdlər. Gələk özünüzü və valideynlərinizi aldatmayasınız. Hər kəsin vəzifəsi var, siz də şagird kimi. Övlad kimi vəzifənizi yerinə yetirməlisiniz. Nömrə 6-ya baxaq. Kəsir kartlarından istifadə edin. Verilən kəsirləri 3-də 1 kəsri ilə müqayisə edin. Müqayisənin dəftərinizdə düzbüzalı hissələrə bölməklə modelləşdirin. İndi bu boydanı mən çəkməli yanlarında saxlamışam. Çəkirəm. Deməli belə. 15-9 ilə 3'de 1. Baxaq bura. Bunu elə məxrəzini eyniləşdirək. Məxrəzlərin bunu eyniləşdirək. Müqayisə edəcək. Bu boyda şəkili çəkməyin. Baxın bura 3'de 1. 3'de 1'in məxrəzi, sürət məxrəzi 5'ə vursan nə olacaq? 15'de 5 edəcək. 1'i vurdum 5'e 5, 3'e 15'e 15. 15'e 9, 15'de 5'den nədən? Böyüktür 15'de 5'de. Demek bu ne oldu? 15'de 9, 15'de 5'den böyük oldu. Bak şimdi ikinci. 9'da 2 ile 3'de 1. Bunun bir tanesini dama çekip sahip verdim. Bakın bura. Demek bunu ne diyeyim? 3'de 1, məxrəzi 9 eləyəkdir. Bərabər yazıram. Sürət məxrəzini vururam 3'ə. Yerinə 3'ü vururam 3'ə 9, 1'ü vururam 3'ü. 9'da 2, 9'da 3'den kiçiktir. Yani 9'da 2, kiçiktir. 9'da 3'den. 3'ümüz 2'de 1 ve 3'de 1. Sürat eyni olan kəsirlerde ne olurdu? Məxrəzi kiçik olan kəsir böyük olurdu. 4'ümüzü 12'de 5, 3'de 1. 3'de 1 məxrəzin 12 idi. Bunu vuran 4'e. 1'i vuran 4'e 4, 3'ü vuran 4'e 12. 12'de 5, böyüktür nədən? 12'de 4'dən. Demek bu oldu böyük. Baxın bu. Bir tane düz bir zaldama çekek. Bax 9. 1, 2, 3, 4, 5, 7, 9. 10, 11, 12, 13. 15'de 9. 1, 2, 3, 4, 5, 6, 7, 9, 11. Oldu. 15 tane'den 9. Şimdi 3'de 1. Bu 15 tane'nin 3'de 1'ine göre inir. 15 tane'nin 3'de 1'i. 5 yere bölende 1, 2, 3, 4, 5. Elə bir 15 tane 3'de 1, 15'i bölünmüşsə, məsələn, buradan 1'ə 5 dəyim. 5 dəyim. Bu da 3'de 1. Və ya 15'de 5. Həqiqətən 15'de 9 nə deyim? 15'de 5'de nə olur? Böyük olur. Demək belə, elə baxaq. Bunu da o cür yazıq, dama ilə yazıq, geçsin.
9'da 2. Yani 2 denesi. Bu ne oldu bunun? 9'da 2. Şimdi bunun 3'te 1. 9 zaman 3'te 1 ne kadar olur? 9'u bölürüm 3'e vururum 1'e. Yani 3. Demek 3'te 1 olacak bu hisse. Bu da oldu 3'te 1. Bakalım 9'da 2 3'te 1'de ne diyeyim? Balaca görseniz. Biraz da genişlendirelim bunu. Bak. Eyni boyda damanı burada çekeyim. Burada həmin damanı 9 yerə ayırmışam. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Burada isə həmin damanı 3 yerə ayırmışam. Yox, 3 yerə. Deməli, 1, 2, 1, 2, 3. Bura oldu 3-də 1. İçəri yazanlarımı yerləşir onsuz. Xadə ki. O 3-də 1 bu boydadır. 9-da 2 bu boydadır. Aydın məsələ ki, 9-da 2-nin ölçüsü 3-də 1-in ölçüsündən kiçikdir. Burada da biraz eğilim. Bunu da o forma çekebilirdi. Düzelmişim. Eyni boyda damağı çekebilirim. 3 yeri ayırak. 1 1, 2, 3 3'te 1 3'te 1 3'te 1. Demek 15'te 9 bu boydadır. 3'te 1 ise bu boydadır. 15'te 9, 3'te 1'den büyüdü. Bakın yine eyni cevabını yine diye aldık. Kesin bir de 3'üncü yazım, 3'üncü yukarıda yazım. İşte 1 ve 3'te 1. Onu da böyle götürecek de buna. 2'de 1 diyen de ortadan 2 yere bölür. Yani bu oldu 2'de 1. Bir tanesi 2'de 1 oldu. Eynini götürürüm. Şimdi 3, eyni damağı 3 yere bölsem. Bakın 2'de 1'in ölçüsü bu boyda, 3'de 1'in ölçüsü bu boyda. 2'de 1, 3'de 1'den neydi? Böyükti. Ama müqayisə eləmək için nədir şahitler? Bu boydan çekimə ehtiyac yoxdur. Surət eyni olan kəsirdir. Məxrəzi kiçik olan böyük olur. Və salam, bu təbii getdi. 12'de 5. İki yere bölürüm. Bir, iki, üç, dört, beş, altı, sekiz, dokuz, on, on bir, on iki. On ikilerden beşi. Bir, iki, üç, dört, beş. Bu oldu ne? On ikide beş. Eyni boyda damağı çekek. 3'te 1. Demek. Burada 3'te 1. Bakın ki 3'te 1, 12'de 5 bu boydadır buradan bura. 3'te 1 boydadır. 12'de 5'in ölçüsü 3'te 1'in ölçüsünden büyüktür. Yine eyni cevabı aldı. Bakın nömrə 7-yə. Bizə nə deyir? Hər bir kəsr qrupuna uyğun bir ədəd oxu. Çəkin ədədləri ədəd oxu üzərinə yerləşdirin və azalan sırayla yazın. Əvvəl bunları yazdım. Götürürəm burada 0. Baxıram məxrəc 9-u. Deməli, hər 9 damanı vahid edəməliyik. Deməli, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bu oldu 1. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Oldu 2. Bu formada gelecek. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 9. Her 9 zamandan bir 1 artır. Şimdi 9'da 5'i qeyd edelim. Bu 9'da 1'dir. 1, 2, 3, 4, 5. Oldu 9'da 5. Oldu da. 1 tam 9'da 4. 1'den sonra ne gelir? 1 tam 9'da 1. 1 tam 9'da 2. 1 tam 9'da 3. 1 tam 9'da 4. 9'da 11'e bak. 9'da 11 beraberdir. 9'u 11'i bölerim 9'a bir tane. Kalır 2. 1 tam 9'da 2. Bunu nasıl yazarım? Bakın bak. 11 11'i nasıl 9'a bölerim beraber 1'i mi yer? Kalır
1, 2. Belə 11'i 9'a bölünür. 1 tamı əvvəl yazılırlar. Qalırdı, sürətli yazılırlar. Məxrəzdə olduğu kimi qalır. Demək 1 tam 9'da 2. 1 tam 9'da 1, 1 tam 9'da 2. Onu biraz yuxarıdan yazıq. Niyə çünki qarışır. Məsələn. İndi bizə deyir bunları artan sıra deyil, azalan sıra deyil. Azalan sıra. Deməli. Bizim yazdıqlarımız biri budur. Biri budur. Bir də budur. Yəni bu. Bir də baba. Yəni 9-11 yazaq. Bir də budur. Az ən böyüyü baxıram ədəd oxunda. Ən böyüyü budur. 1 tam 9'da 4. Sonra budur. 9'da 11 veya 1 tam... Saxlayalım bunu 2 saxlayalım. 1 tam 9'da 2. Ondan sonra 9'da 5. Bunları yazmadım. Çünkü onlar bakıram ki burada yok da bizden bu 3'ünü istiyor. Şimdi bakıram buna. Her məxrəz 4'dür. Düzdür. Demek 4 davadan bir yaz. Bu 0. 1, 2, 3, 4. 4 tane oldu 1, 4'ümüzü. 1, 2, 3, 4. 2. 1, 2, 3, 4. 3. Bu formada ne olacak? 4'te 3. Bu 4'te 1'di. 4'te 1, 4'te 2, 4'te 3. Bir tanesi oldu. Biraz aşağıdan yazıq. Bir tanesi oldu bu. 4'te 13. Baxın. 4'te 3, 4'te 4, 4'te 5, 4'te 6, 4'te 7. Bu formada da eləyebiliriz. Veya 4'te 13 bir tane kadar da yazıq. 4'te 13. 13'ü bölürüm 4'e. Cevap verir 3. 3'te 4, 12. Qalıb 1. 3 tam 4'te 1. Bak bura 1'dirsə, bura 1 tam 4'te 1. Bura 2'dirsə, 2 tam 4'te 1. 3'dirsə, bak bura 3 tam 4'te 1'dir. Yəni 4'te 13'dir. Bu oldu bu. Sonra 2 tam 4'te 1'de düşür. 2 2 tam 4'te 1 düştü. Şimdi burada azalan sıra. Azalan sıra. Bu formada gelirik tersine. Bu, bu, bu. Ne oldu azalan sıra? 3 tam 4'te 1. Yani 4'te 13. 3'ten 4'te 1, bir de 4'te 3. Şimdi bakarız buna. Ədədini götürək. 8 dama. Yox. Elə bir çalışmayız. Görün, düz yazmışam çalışmanın üzerinden. 8'de 19. 8'de 19. Tam 8'de 1. Burayı bitirmiş 0. 8 dama paracıyım onda. 1, 2, 3, 4, 5, 6, 7, 8 dama oldu. 1. 1, 2, 3, 4, 5, 6, 7, 8 dama oldu. 2. 1, 2, 3, 4, 5, 6, 7, 8 dama oldu. 3. 2 tam 8'de 1. Demek bura ne oldu? 8'de 1. 8'de 2. 8'de 3, 4. Gelir bura 1. 1 tam 1. Yani 1. Sonra 2, 2 tam 8'de 1 oldu. Bak bura. 2'den sonra 2 tam 8'de 1 yukarıda yazar. Bir tane rakamımız oldu bu. 8'de 7'ni yazar. 8'de 1, 8'de 3, 8'de 4. Yok. 8'de 1, 8'de 2, 3, 4, 5, 6, 7. Bu oldu ne? 8'de 7. Bir tane cevabımız oldu. Ədədimiz oldu bu. 8'de 19'a bakalım. 19'u bölürüm 8'e 2 tane. Qalır 3, məxrəz 8. 2 tam 8'de 3. 2 tam 8'de 1. 2 tam 8'de 2. 2 tam 8'de 3. 2 tam 8'de 3. Yəni 8'de 19. İndi bunu necə yazmalıyıq? Azalan sıra.
En büyüğü budur, sonra budur, sonra budur. 8'de 19, 2 tam 8'de 1 ve 8'de 7. Bu da belə. Bu kəsirləri azalan sırada yazın. Əvvəl kəsirləri müqayisə edin. Hansı böyük, hansı kiçik. Baxın, bunların sürətlərini eyniləşdirə bilərəm. Məsələn, 10 mindir, düzdür mü? Bunu vuracam, ona olacaq 10 min. 100-ü vuracam, 100-ə edəcək 10 min. Bunu da vuracam 1000-ə. 10 vuran 1000-ə 10 min. 19-ü vuran 1-ə 19 min. 100-ü vuran 100-ə 10 min. 109'u vuran 100'e 109 yanına 2'den 0. 1000'e vuran buna 10.000. Buna vuran buna 1090. Bu da olduğu kimi. Sürətlər 10.000 eynidir. Ne deyir bize? Artan, azalan sırayı. Azalan sıra burada necə olacaq? Sürətə eyni olan kəsirlərdə məxrəci böyük olan kiçik olur. Burada məxrəci ən böyük olan babıdır. 19.000. Bundan da böyükdür. Bundan da bundan. Məxrəci böyük olan nədir? Kiçikdir. Məxrəci kiçik olan isə böyük olur. Deməli, ən böyüyü burada budur. Ən böyük. Azalan sıra ilə isə böyükdən kiçiyə doğru düzəcəyik. 19'da 10.000. Bundan sonra gelir bu. Yani bu. 1009'da 1000. Sonra gelir bu. Yani bu. 109'da 100. Sonra ise gelir bu. Yani bu. 19'da. Mahrezi böyle olan en küçük. En büyük oldu. Burada en kiçikler bu. Şimdi bakıram bu. Məxrəc 10 min. Məxrəcləri yerləşdirək. Demək. Veya bunu başqa cür yazə bilərik. Qarışıq nədir bundan sonra gəlmək. Bir dəqiqə. Qarışıq. Bunu məxrəcləri yerləşdirilə bilərik. Başqa cür də yaza bilərik. 13-ü bölürəm ona 1 tam. Onda 3. 100-ü bölürəm 100-ə 1 tam. 100-də 3. 1000-ü bölürəm 1-ə 1 tam. 1000-də 3. Bunu bölürəm ona 1 tam. 10.000-də 3. Tamlar eynidir. İndi baxıram, sürətlər eyni olan kəsirlərdə. Məxrəci, kiçik olan böyük olur. Və burada ən kiçik məxrəc bundadır. Demek oldu? En büyük. Məxrəci böyük olmasa kiçik olur. Öyleyse ne oldu? En kiçik. Bunlar da buna uygun. Burada bize deyir neyle? Artan sırayla yazın. Artan sırayla deyildi. Evvel en kiçiği yazıram. Sonra diğerlerini. En kiçiği bu. Yani bu. 10.000'de 10.000'ü sonra bu, yani 10.000'ü. Sonra bu, %103. Sonra bu, yani 10'da 13. Bu da oldu ne? Artan sıra. Sürəti 5 olsun. Sürəti 5. Və 9-da 5-dən böyük olan kəsirləri yazalım. Bizim kəsirləri.
Bakın 9'da 5'in etrafında kəsirə yazın. Məsələn 9'da 5, 10'da 5, 11'də 5 düzdür. Bu tərəfdən yazaq. 8'də 5, 7'də 5, 6'da 5, onları yazaq. Sürət eyni olan kəsirədə məxrəzi böyük olan kiçik olur. Demək, baxın bura. Bu bundan böyük. Məxrəzi kiçik olmasa böyük olur. Böyükdür bundan. Böyükdür bundan. Böyükdür bundan. 9'da 5'dən böyüklər desin. Demək, söhbət bunlardan gelir. Cavab nə olacaq? 8'də 5, 1, 2, 3, 4, 6, 7, 8, 1'də 5, 2'də 5, 3'də 5, 7, 6, 5, 4, 3, 5, 6. Bunların hamısı 9'da 5'dən böyükdür. Sonra, baxaq, nömrə ona. Birinci, bildiğim gibi. 20'de 5, 4'te 1, 5'te 1, 2'de 1, 20'de 9. Dikkat edin buna. Məxrəzləri eyniləşdirə də bilərik. Və bunun surəti məxrəzini 5'ə bölsəm, ən yaxşı da məxrəzləri eyniləşdirək. 4'ü 5'ə vuranda olur 20. Heç açdım. 5'i 4'ə vuranda olur 20. 2'ni 10'a vuranda. 20'də 5. 4 vur 5, 20. 1 vur 5, 5. 5 vur 4, 20. 1 vur 4, 4. 2 vur 10, 20. 1 vur 10, 10. Bu da 20'də 9. Bakın burada. En büyüğü soruşur. 20'də 10. Demek en büyüğü. 20'de 10 da var burada. 2'de 1 bitti. Mesela. 2'de 1. Bitti. Şimdi onun 11'i yazaq. 11'i. 11 mesela. 15'de 5. 3'de 2. 4'de 1. 15'de 10. 2'de 1. Demek böyle, bunu o zaman eyniləşdirmek için neyini? Biraz 6. sınıf uyğun gelip çıxacaq sizin için. Biraz bunu eyniləməliyik, rahatlaşdırmalıyız. Surətin olan kəsirlərə baxın. Ben bunu surət məxrəzini 5'e bölə bilərəm. 5'i bölürəm 5'e 1, 15'i bölürəm 5'e 3, 3'de 2, 4'de 1, 10. Bunu surət məxrəzini 5'e bölürəm. 3'de 2. 10'u bölüm 5'e 2, 15'i bölüm 5'e 3. Bu da 2'de 1. Bize neyi soruşur görürüz? En kisiyi. Aydın mesele ki 3'de 2'den en kisiyi değil. Çünkü 3'de 1, 3'de 2'den kisiyi değil. O surede eyni olan bu 3 tane kesire bakalım. Bunlar böyük kesirlerden de bakalım. Surede eyni olan kesirlerden məxrəzi böyük olan en kisiyi olur. Demek en kisiyi bak burada. En kisi oldu ne? 4'te 1. Mesela bu da böyle bitti. Nömrə 12'ye bakalım. X'in hansı qiymətində 11'də X 11'də 6'dan kiçik olar. Bütün bu kəsirləri yazın. Demek X gereği 6'dan kiçik olsun. X bərabər nəsə ola bilər? 1, 2, 3, 4, 5, 6. Bütün bu kəsirləri yazın deyir. 11, X'in yerine yazan 1. 11'də 1, 11'də 2, 11'də 3, 11'də 4, 11'də 5. İndi x 6'dan kiçiksə bu 6 ki yoxdur, onun üzerine xətt çəkirəm. Artıq nəyə x 6 ola bilməsin fikrindən çıxıb yazmışam. Olan işlə. Yorulmaqdan olur. Gördüyüm axırına yaxınlaşırıq.
Tüm üç əsrləri yazdıq. Sonra, şimdi burada demək ki, Y'in hansı qiymətində? Nömrə 13-ə baxaq. Y'in hansı qiymətində? 19-da Y kəsri, 19-dan 5-dən böyük, 19-dan 2-dən kiçikdir. Kiçikdir 19-da 12-dən, böyükdir 19-da 5-dən. Bütün bu kəsirləri yazın. Deməli belə, 5 ilə 12-nin arasında hansı ədəd olacaq? 6, 7, 8, 9, 10, 11. Deməli, həm bütün bu kəsirləri yazaq. 19, 19, 19, 19, 19, 19, 19, 19. Y-nin hansı qiymətində olar? Y-də bərabər 6, 7, 8, 9, 10, 11. Bu təbbiylə nömrə 14-də baxaq. Silək, rahatçı baxın, yazıq geçsin. Sen birinci. A bölü 8 kiçikdir. 3 bölü 4'dan. 2'miz 3'de 1 büyüktür. 9'da 1'den. 3'ümüz 12'de. A'sı da kiçikdir. 6'da 5'den. 4'ümüz 2'de 1 büyüktür. A'sı da 2 büyüktür. A'nın hansı kıymetlerinde aşağıdaki müqayiseler doğrudur. Bakın bana. Bu məxrəci 4'dür. Sürət məxrəcini 2'ye vururam. 3'ü vururam 2'ye 6, 4'ü vururam 2'ye 8. İndi eyniləşdirilir. Demin A 6'dan kiçikdir. A bərabər ola bilər nə? 1, 2, 3, 4, 5, 5 sonra. İndi bunun məxrəci 3'dür, bunun məxrəci 9. Geri eyniləşdirəm. Bunu vururam 3'ə, 1'ü vururam 3'ə 3, 3'ü vururam 3'ə 9. Böyükdür, böyük 9'dan. 3 B'dən böyükdür, 3 nəsədən böyükdür? 1'dən, 1'də 2'dən. Yani 1 beraber 1, 2. Burada məxrəc 12 isə bunda məxrəcini 12 yerim. Vururam 2'ye. 5 dəfə 2, 10, 6 dəfə 2, 12. A üstə gəldi 12. Demek A üstə gəldi 4, 10'dan kiçik olmalıdır. A neçə ola bilər? 1 olsa, 1 üstə gəldi 4, 10'dan kiçikdir. 2 olsa, 3 olsa, 4 olsa, 5 olsa, 6 olmaz. Niyə? 6 olsa, 6 üstə gəldi 4, 10'dur. 10 da 10'dan kiçik değil. Demek 6 olabilmez. 5 olabilir. 5 üstü kadar 4, 9. 9 10'dan hakikaten kiçikdir. Geçeyim de buna. Məxrəzi 12'dir. Bunun da məxrəzi 12'dir. Vururam 6'ya. 1 vur 6, 6. 2 vur 6, 12. İndi baxın buna. 6 A üstü kadar 2'den böyükdür. 6 böyükdür A üstü kadar 2'den. A neçə ola bilər? 1, 1 üstə gəlir 2, 6 böyükdür. A 2 ola bilər, A 3 ola bilər, 3 üstə gəlir 2, 5, 6 5'dir. A 4 olamaz. 4 üstə 2 gəlir, 6 inir. 6, 4 üstə gəlir 2'dən böyük deyil. Deməli A bərabər, 1, 2, 3. 3 üstə nə oldu? Qiyməti doğru. Keçək olur üstünə. İndi baxın bura. X 27-də X 27-də 11-dən 27-də 23-dən arasındadır. X-in yerini elə natural ədəddir. Yazın ki,
müqayisələr doğru olsun. X məsələn 11 ilə 23-ü tanısa məsələn 12 yaza bilərəm. Məsələn yazaram 27-də 11 kiçikdir. 27-də 12 və 12 kiçikdir 27-də 23-ü. Desə ki x-in yerinə hansı natural ədədlər? Hansı natural ədədlər desə o zaman x-in bütün qiymətlərini istəmiş olur. 11 ilə 23-ü arasında biz x bərabər 12 13 14 gəlir 22-də deyilir. Hamısını istəsə belə yazaq. Məsələn burada x-in yerinə bir dənə deyən natural ədəd yaz. Bir dənə ədəd yazaq məsələn. 19 ilə 26-nın arasında 20 də yaza bilərəm. Nə bilim 22 də yaza bilərəm, 25 də yaza bilərəm. Nə yazaq 31-də 25. 26 31-də 19. Yox əgər hamısını istəsəydi, hansı ədədləri yaza bilərik desəydi, 19 ilə 26-nın arasında nə var? 20, 21, 22, 23, 24, 25. Doğru. İndi burada. X-in yerinə bir dənə ədəd yazarsan 15-də. 4 ilə 11-nin arasında bir dənə 5 yazar. 15-də 4, 15-də 11. X-in bütün qiymətlərini istəsəydik. 5, 6, 7, 8, 9, 11. Hamısını yenəməyədik, yazmadıq. Dördüncüsü də nədir? Sizin işinizdir. Belə. Hələlik bu qədər. Əziz şagirdlər, əziz balalar, sağ olun Allah'ın adına.